Ona göre de insan elədir ki, istər istəməz dünya, iş, güc, o bu şey insanın başını qatır. Ama sen bir müsəlman olarak heç vaxt Allah'ın ve onun peyğəmbərinin sözlerini, emirlerini yaddan çıxarmamalısın. Çünkü Allah Teala sənin üzerine elə bir mələklər təyin edib ki, onlar mələklər yatmırlar. Gecə ve gündüz hamısını qeydə alırlar. Sən yatırsan, sən xəbər də olmur, günahlar da eləyirsən. Ama o mələklər heç nəyi yaddan çıxarmırlar. Ve onlardan gizli heç bir şey kalmır. Çünkü onlar məhz onun için təyin olunublar ki, sənin üzerine ne edirsən, sən hamısını yazsınlar. Ona göre de hətta bəzi alimler deyiblər ki, yaxşı ve pis əməlləri yazırlar. Ancaq insanın yaxşı əməllərini ve pis günahları yazırlar onlar. Ve bazıları deyiblər ki, xeyr, her şey yazırlar. Her şeyi qeyd alırlar onlar. Ona göre de qiyamət gəldikdə, o kafirler deyəcək ki, vay bizim halımıza. Bu necə bir kitabdır ki, böyülü kiçiyle heç bir günahımızı bırakmayıb. Her şeyi qeyd alıb, her şeyi yazıb. Ona göre de orada yazılanları qiyamət günü insanlar görəndə şoka düşəcəklər ki, subhanallah, bu nedir? Her şey buradadır ki. Nə eləmişik, hamısı yazılıb. Necə ki, görürsən ki, hansısa bir şirkətə, ofisə kamera qoyulur, o kamera ora girən, çıxan hər şey qeyd alır. Hələ o kamerada insanların düzəltdiyidir. Görün də Allah subhanahu taalanın üzərimizə təyin etdiyi o mələklər necədir. Onlardan heç nə gizlin qalmır, hər şey də qeyd alınır və qiyamət gündə hamısı qoyulacaq qarşımıza. Ona görə də iman daima təzələnməlidir. İman daima artmalıdır, qardaşlarım. Əgər iman insanda düşürsə, insan zəifləyir. İbadətlərdə zəifləyir görürsən, dualarda, zikirlərdə, məscidə getməkdə, cəmaata bağlanmaqda, dərslərdə iştirak etməkdə. Mütləqdir ki, sən həmişə öz nəfsini tənbih etməlisən. Onu düzəltməyə çalışmalısan. Boş buraxmamalısan onu.